قل الله أعبد مخلصا له ديني. الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله، أما بعد. الله تعالى Kur'an'da müəyyən tövsiyələridir və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem'də müəyyən işlərə bizi həvəsləndirmiş, rəğbətləndirmişdir. Və Allah Teala və Rasulu yəni bir şeyi əmr edirsə, orada məsləhət vardır, xeyir vardır, bərəkət vardır. Və bu da şəriətin əmirləri ilə bəşər əmirləri arasında olan fərqdir. Və Allah Teala'nın və Rasulunun əmirlərindən biri də yaxşı insanlarla yoldaşlıq etməkdir. Allah Teala Kəhf surəsi 28-ci ayədə buyurur: "Vasbir nəfsəkə məəllədinə yəd'unə rabbəhum bilqadəti vəl-əşiy yuridunə vəcihə." Sən nəfsini səbirli saxla. Səhər axşam Rəbbinin rizasını qazanmaq üçün dua edənlərlə bərabər. Və la ta'du aynaka anhum turidu zinata al-hayati ad-dunya. Dünya həyatının bərbəzəyini İstəyərək gözünü onlardan çevirmə. Və la tut'i men aghfalna qalbahu an zikrina wattaba hawahu wa kana amruhu furuta. Qalbini zikrimizdən qafil etdiyimiz, qalbini bizi zikr etməkdən, Allahı zikr etməkdən qafil olan və nəfsi istəyinə tabe olan və bütün işləri zay və səmərəsiz olan kimsəyə boyun əymə, itaat etmə. Yəni Allah Teala yaxşı insanlarla dostluq etməyi, yoldaşlıq etməyi əmr etmiş və şər insanlarla yoldaşlıq etməkdən çəkindirmişdir. Və la tut'i men aghfalna qalbahu an zikrina. Qalbini zikrimizdən qafil etdiyimiz kimsəyə boyun əymə, itaat etmə. Yəni bu məsələ həqiqətən böyük məsələlərdən sayılır bu həyatda. Çünki insan bu dünyada, bu həyatda kiminləsə dostluq, yoldaşlıq edir. Və buna görə də Allah Teala buyurur ki: "Əl-əxillâu yevmə izin ba'duhum li ba'din aduvun illəl muttaqin." Qiyamət günü bütün dostlar bir-birinə düşmən kəsiləcək, müttəqilərdən başqa. Yəni qiyamət günü yəni digər məqsədlər, maraqlar üzərində qurulan dostluqlar hamısı faş olacaq və bir-birlərinə düşmən olacaqlar. Müttəqilərdən başqa kim ki dünyada bir-birlərini Allah üçün təqva üzərində dostluqlar, onların dostluğu qiyamət günü də davam edəcəkdir. Və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki: "Lə təshab illə müminə." Yalnız möminlə yoldaşlıq et. Və digər hədisində buyurur: "Ər-racul alə dini xalilihi, fəlyanzur ahadukum men yuxalil." Və kişi dostunun dinindədir və kiminlə dostluq etdiyinə baxsın. Və digər hədisdə buyurur: "Əl-mar'u ma'a men ahab." İnsan qiyamət günü sevdiyi ilə bərabər olacaqdır. Sələflər buyurur ki, dost məsələsi hətta cəhənnəm əhlində belə böyük bir məsələyə çevrilmişdir. Allah Teala buyurur: "Fəmə lənə min şafiin." Yəni cəhənnəm əhli deyəcəklər ki, yəni bizim üçün şəfaət edən, vasitəçilik edən kimsə yoxdur. "Və lə sadiqin həmim." Nə də yaxın bir dost yoxdur. Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sözü
kişi dostunun dinindədir. Bir baxın deyir, Firavun'un Haman'la olan halına birbirlerini azdırmışlar. Ve birbirlerine küfürde yardım etmişler. İnsanları köleleştirmekte birbirlerine yardım etmişler. Ama hayırlı dost, hayırlı yoldaş ise hemşe faydalıdır. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Meselül celisi salih, yaxşı dostun yoldaşı misalı, ətir satanın misalı kimidir. Ya sen ondan ətir alarsan, veyahut da sənə hədiyə də, veyahut ondan gözəl qoxu gələr. Yani körük vuranla ətir satan arasında necə də fərq vardır. Yani körük vuran, yani o dəmirçi ya sənin paltarını yandırır, veya sen ondan pis koku duyursan. Demek ki yaxşı dost, yaxşı yoldaş sənə yaxşını əmredir, pisdən çəkindirir, sənə faydalı elm eşitdirir, doğru söz eşitdirir, hikmətli sözlər və Allah'ın nimetlerini sənə tanıttırır və öz eyiblərini, öz günahlarını sənə tanıttırır və faydasız işlerden səni yayındırır. Və sənin ehtiyaclarını ödəyir. Və Allahdan sonra yalnız ona ehtiyacın olur. Allahı xatırlatdığın zaman Allahın savabına ümid bəsləyir. Allahın əzabından qorxutduğun zaman günahı tərk edir. Və həmçinin o sənin islahın üçün, sənə öyrətmək üçün çalışır. Əgər sən Allahın zikrindən qafil olarsansa və həmçinin səhlənkarlıq etdiyin zaman səni müjdəliyir, səni qorxudur. Yəni sənin yanında olarkən də və başqa yerdə olarkən səninlə maraqlanır və sənin günahlarından keçir. Yəni səni eyblərini örtür və yaxşı işlərə yönəldiyin zaman səni həvəsləndirir, sənə yardımcı olur bu işlərdə. Günah etdiyin zaman və səninlə günah arasına girir. Yəni mani olur səni günah etməyinə. Və deyir ki, bundan uzaq ol, bağışlanma dilə, çünki sən xəta edənlərdənsin. Yəni, qardaşların salih olanı sənə yaxın olmaqdan bezmir və uzaqda olarkən səni unutmur. Və onun danışığı ilə sən sevinirsən və səni elm məclislərinə çağırır, zikir halqalarına, Allahın evlərinə, ibadəti sənin üçün bəziyir, gözəlləşdirir və günahı isə çirkin göstərir və beləliklə o səninlə ətir satan kimi olur. Yalnız sən ondan yaxşı şeylər görürsən, götürürsən. Və almasan da ondan gözəl qoxu gəlir. Və ona görə insanın yaxşı insanlarla yoldaşlıq etməsi, yaxşı məclislərdə olması onun üçün böyük bir rəhmətdir. Və elə insanlar bədbəxt olmur. Necə ki, hədisdə gəlir, lə yəşqabihim cəlis, onlarla birgə olan bədbəxt olmaz. Salihlərdən biri ölüm anında öz evladına tövsiyə edərək deyir ki, Ya bunəyyə idə aradtə sohbətə insanin, ey oğlum, bir kimsə ilə dostluq, yoldaşlıq etmək istədiyin zaman, yəni bax, o insanla yoldaşlıq etdiyin zaman, ona xidmət etdiyin zaman səni qoruyar. Yoldaşlıq etdiyin zaman sənin üçün bir ziynət olar. Və həmçinin əlini xeyrə uzatdığın zaman o da əlini xeyrə uzadar. Və səndən yaxşı işlər, gözəl işlər gördüyü zaman onu sayar, onu dəyərləndirər. Və səndən pislik gördüyü zaman onu örtər. Səni ondan çəkindirməyə çalışır. Və sələflərdən biri deyir ki, doğru qardaşlarla yoldaşlıq edin. Çünki onlar əmin amanlıqda bir ziynətdir,
Müsibət zamanı bir ismətdir. Qorunmağa səbəbdir. Yəni onlar, o xeyirxah insanlar, yaxşı insanlar, təqvalı insanlar cəmiyyətdə olarsa, onlar kimilərinə yönələr və yaxud da başqalarını özlərinin yanına çəkər və beləliklə də insanlar arasında sevgi, məhəbbət vüsət alar. Çünki dost dostu çəkir, yəni yoldaş yoldaşını çəkir, yəni insan yoldaşınla təsirlənir, maqnit kimi çəkir. Hətta bir mömin bir məclisə gələrsə, o məclisdə 100 münafiq bir mömin olarsa və görürsən ki, o mömin gedərək möminin yanında oturur. Və yaxud da əksinə, münafiq gəlir bir məclisə və o məclisdə 100 mömin və bir münafiq olarsa, o münafiq gedərək o münafiqin yanında oturur. Və yaxud da narkomanı olsun. Görürsən ki, elə bir ki, maqnit kimi çəkir, düz onun yanına gedir. Və ona görə də insan öz nəfsini araşdırmalı, baxmalı. Əgər sən din əhlinə uzaq gəzirsənsə, onları xoşlamırsansə, bil ki, səndə xəstəlik var, nəfsini müalicə et. Yox, əgər xeyir əhlinə meyl edirsənsə və bil ki, səndə o xeyirdən qalıqlar vardır. Və çalış, özünə yetiş və onu, o xeyri, qəlbində olan xeyri çoxaltmağa çalış. Həqiqətən salih qardaşlar Allah Teala tərəfindən bir neymətdir. Abu Darda radiyallahu anhu deyərdi ki, üç şey olmasaydı, mən bir saat olsa, bir an olsa bu dünyada qalmağı istəməzdim. Onlardan birincisi, isti günlərdə oruç tutmaq. İkinci, gecələri səcdə etmək. Və üçüncü, yaxşı insanlarla yoldaşlıq edərək, onların gözəl sözlərindən dərmək. Əgər bu üç şey olmasaydı, necə ki, o gözəl meyvələr dərildiyi kimi, onların sözlərindən, kəlamlarından dərməkdir. Bu üç şey olmasaydı, dünyada qalmaq istəməzdim. İsti günlərdə oruç tutmaq, gecələr, gecə namazı, gecələrə səcdə etmək və yaxşı insanların sözlərindən dərmək. Və Şafi Rahimullah deyərdi ki, Ləuləl qiyamu bil əshar, əgər səhər vaxtları, yəni gecə vaxtı, səhərə yaxın, gecə namazı olmasaydı, və yaxşı insanlarla yoldaşlıq olmasaydı, bu dünyada qalmağı seçməzdim. Onlar əziz bir qardaşı itirdikləri zaman bu onların üzündə hiss olunardı. Əyyub-u Sıxdiyani rahimehullah deyir ki, bir qardaşın vəfatı, ölümü mənə çatdığı zaman elə bir ki, mənim bədən üzvlərimdən, bədən orqanlarımdan birisi düşür. Və buna görə də salih insanları axtarmaqda səhlənkarlıq etmək ən böyük bəlalardan sayılır və bundan da daha böyüyü olan yəni insan tapdıqdan sonra yəni onları itirməsidir. Salih qardaşı, salih dostu yəni itirməsi daha böyük bir bəladır. Elə bir ki, o nemətə küfr etməkdir. Nemətə olan nankörlüqdür. Yarifuna ni'metallah Allahın nimətini bildikdən sonra onu elə bil ki, tərk etməkdir. وَالرَّجُلْ بِلَا اِخْوَانْ كَالْيَمِينَ بِلَا شِمَلْ Qardaşsız olan insan, qardaşları olmayan bir kişi, bir əli olmayan insan kimidir. Əsma-i Rahimullah deyir ki, əgər sən qardaşın vəfasını bilmək istəyirsənsə, onun əhdə vəfalı olmasını, onun qardaşlarına olan yanğısını və şovqunu, istəyini, sevgisinə bax. Salih insanlarla yoldaşlıq etməyin faydaları vardır. Onlardan birincisi, qiyamət günü qurtuluş, nicat tapmaqdır. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Əl-mar'u mə'a mən əhəb kişi sevdiyi ilə bərabər olacaqdır. Və həmçinin o günün dəhşətindən qurtulmaqdır.
Necə ki Allah Teala Zuhruf surəsində buyurur: "Əl-əxillau yevmə izin ba'duhum li ba'din aduvun illəl muttaqin." O gün bütün dostlar bir-birinə düşmən kəsiləcək, müttəqilərdən başqa. "Ya ibadi, la xawfun aleykum el-yevmə və la entum tahzanun." Və Allah Teala buyuracaqdır ki: "Ey qullarım, bu gün sizə nə qorxu vardır, nə də məhzun olacaqsınız." Yəni onlar Allah üçün bir-birlərini sevənlər, o qardaşlar ki, onların qardaşlığı təqva üzərində olmuşdur, onların qardaşlığı davam edəcək, onlar qorxu görməyəcək və məhzun olmayacaqlar. Əgər onlar dünyada ikən digər sıxıntılardan, problemlərdən qorunublarsa, qiyamət günü dəhşətindən də qorunacaqlar. Amma qiyamət günü isə bəziləri bir-birlərinə lənət edəcəklər. Digərləri isə bir-birlərinə lənət edəcək. Amma o kimsələr ki, Allah üçün bir-birlərini seviblər, onlar bu sevgi ilə faydalanacaqlar. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki: "Vacəbət məhəbbəti lillahi lilmutəhəbbinə fiyyə vəlmutəcəlisinə fiyyə vəlmutəzəvirinə fiyyə vəlmutəbəzilinə fiyyə." Allah Teala belə buyurmuşdur: "Mənim sevgim mənim üçün bir-birlərini sevənlərə, mənim üçün bir araya toplaşanlara, mənim üçün bir-birlərini ziyarət edənlərə və mənim üçün bir-birlərini sərf edənlərə, xərcləyənlərə vacib olmuşdur." Yəni ilahi hədisdir. Və bundan sonra bu məclislərin bərəkəti də vardır. Bu bərəkət daha əhatəlidir. Çünki hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "Fihim fulanun leysə minhum." Yəni mələklər deyəcəklər ki: "Ya Rab, o məclisdə elə bir kimsə vardı ki, o məclis əhlindən deyil, sadəcə ehtiyacı üçün gəlmişdir." Və Allah Teala buyuracaqdır ki: "Humul qavm lə yeşqa bihim cəlisuhum." Yəni onlar elə bir qövmdür ki, onlarla birgə olan bədbəxt olmaz. Yəni hətta ehtiyac üçün gələn belə o məclisə o fəzilətdən məhrum olmur. Nə qədər ki, xeyirli insanlarla birgə oturmuşdur. Onların nəsibindən, payından ona da çatır. O qövm ki, Allahı zikr edir, Allahı zikr etmək üçün, anmaq üçün bir məclisə toplanmışlar və bir carçı çağıraraq deyir ki: "Qumu mağfuran ləkum." Bağışlanmış halda o məclisdən qalxın. Göründü necə də böyük bir nimətdir. Allahı anmaq üçün, yad etmək üçün bir məclisə gəlmək, toplaşmaq. Deməli, onlar məclisdən qalxdıqları zaman bağışlanmış halda qalxırlar. Və həmçinin onlar və digər xeyirli qardaşları da sənə tanıdırlar və beləliklə tanışlıq da artır və xeyir sahibi olan bir kimsə sənə digər xeyir sahiblərini də göstərir və beləliklə fayda daha geniş və əhatəli olur. Və ona görə də onlara oxşamaq böyük səmərəsi vardır. Əgər onlar xeyir üzərindədirsə, sən də xeyir üzərində olursan. Əgər onlar vaxtlarını qoruyur, zay etmirlərsə və ömürlərini hədər etmirlərsə, sən də bununla faydalanırsan. Və həmçinin onların faydalarından odur ki, onlar göründüyü zaman Allah yad edilir, Allah anılır. Necə ki, bir əsərdə gəlmişdir ki: "Əvliyəullah əllədinə idəhu zükirəllah əzzə və cəl." Yəni Allahın dostları o kimsələrdir ki, onlar göründüyü zaman Allah Teala anılır, zikr olunur, Allah yada düşür. Qanəbi rəhiməllah deyir ki, o hədis əhlindən olub: "İzə xaracə aleyhim qalən nəs əllədinə yərəun min salə la iləhə illallah." Yəni onun salih olan halını gördükləri zaman "La ilahe illallah" deyərdilər. Yəni onlar əmin amanlıqda, yəni o qardaşlar əmin amanlıqda bir zinətdirlər və həmçinin çətinlikdə bir ismət və həmçinin yardımdırlar. Hədil üddə əlləti yəhtəcəl insan, yəni buna da insanın yəni ehtiyacı vardır. O çətinlik zamanı, müsibət zamanı, onun dərdinin, qəminin, qüssəsinin yüngülləşdirilməsinə ehtiyacı vardır.
Yani bu hayatta da bize ne kadar sıkıntılar, dert, gam, fikirler üz verir. Ve ne kadar şiddet olur. Ve bazen de insan yani derdini danışası bir yakın insan tapmış. Ve bazen de öyle derdini bir kimseye danışır ve onun cevabı bunun derdini daha da artırır. Görün, bu özü özlüğünde bir nimettir. İnsan öz derdini, kederini insanlarla bölüşmesi, hansı ki o insanlar buna teselli verir, bu özlüğünde bir nimettir. Ama bazen de insan öz derdini kimese danışır ki bir teselli tapsın, onun cevabından bunun derdi daha da büyür. Ona göre yani yaxşı yoldaş böyle bir anda insana rahatlık getirir. Ve hemçinin öz meşveresiyle, meslehetiyle ve malıyla, tanışlığıyla ona yardım edir. İbn-i Mesud radiyallahu anh ve bir defa yoldaşlarının, talebelerinin yanına çıkır ve deyir ki, siz benim kederimi aradan kaldıranlarsınız. Entum ya ihvani celâ ve ehzâni. Ey kardeşlerim, hakikaten siz benim kederimi bölüşürsünüz. Benim kederimin aradan kalkmasına sebepsiniz. Ve hakikaten de kardeşler beledir. Yani onlar çetinlikte, musibette insan için bir tesellidir. Ve insan onlarla görüştüğü zaman kalbinde saflık, temizlik tapır. Ve de kalbinde olan dert, gam aradan kalkır. Ve buna göre de en büyük nimetlerdendir ki insanın salih insanlarla yoldaşlık etmesi, onları seçmesi, şeriyeti öğrenme için, dine yönelme için ve öz şahsiyetini kamilleştirme için ve hemçin ibadete yardımlaşma için ve yaxşını emredip sizden çekindirmek için ve hemçin diğer xeyir işlerde ireliye gitme için. Ve bundan sonra salihleri aktarmak. Onların olduğu yer haradır? Yani kimse sual verebilir ki, ben salih insanları harda elde edebilirim, harda tapabilirim? Ve cevap da bilir ki, onların ümumi götürsək məscidlerdir. Yani salih insanların olduğu yerler məscidlerdir. Ve beləliklə insan məsciddə yani özünə yaxşı yoldaş, yaxşı dost tapabilir. Yani onları da yani seçmək üçün baxır onların elminə, sünnəyə olan tabiçiliyinə, ibadətinə, dinə olan xidmətinə, əxlaqına. Yəni bunlara baxır. Əgər bu kimi xüsusiyyətlər onda varsa, onu yəni dost seçə bilər, onu özünə yoldaş götürə bilər. İbn Cevzi rahimehullah deyir ki, "Fəl əcəbu mimmən yətərəxxəsu fil müxalətə və hu yə'ləm ənnə təbə'a yəsriq." Yəni bəzi insanların halı yəni qəribədir ki, insanlarla, yəni tanımadığı insanlarla yoldaşlıq edir. Deyir ki, bunda bir problem yoxdur. Ama bilmir ki, insan təbiyyəti oğrudur, yəni oğurlayandır. Ve ona göre insan yoldaşlıq etdiyi zaman daha özündən yuxarıda olanlarla, elmdə, əməldə yuxarıda olanlarla yoldaşlıq etməlidir ki, onlardan faydalansın. Ama özündən aşağıda olanlarla yoldaşlıq etməsi istər istəməz onun təsirlənməsinə, pisə doğru yönəlməsinə yani səbəb olacaq. Yalnız o şərtlə ki, aşağıda olanlarla yoldaşlıq edə bilər, onlara xatırlatmaq üçün, onlara ədəb öyrətmək üçün onda ola bilər. Həqiqətən bu İbn-i Cavuzun dediyi söz çox əzəmətli bir sözdür. Yani insan daha yuxarıda olanla yoldaşlıq etməlidir ki, elm, əməl baxımından faydalanması üçün. Əgər özündən aşağıda olanla yoldaşlıq edərsə, onda istər istəməz təsirlənəcəkdir. Onun da əxlaqının aşağı düşməsinə səbəb olacaqdır. Baxın, deyir İmam Əhməd rahimehullah, onun Muhammed İbni Nuhla olan yəni yoldaşlığı, necə deyir, onların arasında qarşılıqlı yəni nəsihətləşmə olmuşdur. Həm İmam Əhmədin ona və həmçində onun İmam Əhmədə olan nəsihəti. İmam Əhməd rahimehullah deyir ki, o Muhammed İbni Nuh bir gənc idi. Onun da gənc olmasına baxmayaraq, hətta elminin də az olmasına baxmayaraq, yəni Allahın əmrində onun kimi möhkəm duran bir kimsəni görmədim. İnni ləarcu ən yəkuna qad xutimə ləhu bi xeyr. Məndir onun sonunun xeyirlə bitməsini ümid edirəm. Və lidəlikə ləənnəu ləmmə əxədə mə'nə, uxidə mə'n iləl mə'mun. O hansı ki o vaxt fitnə olmuşdu, Quran məxluq fitnəsi. O vaxt bidət əhli deyirlər ki, Quran məxluqdur, Quran yaradılıb. Və İmam Əhməd rahimehullah deyirdi ki, bir dənə dəlil gətirin. Yəni Quran Allahın kəlamıdır. Ve bunların ikisi məmunun yanına aparıldıqları zaman qandallarla
yolda Muhammed ibn Nuh ölür. İmam Ahmed rahimehullah onu yuyur ve kefenleyir ve ona namaz kılır. Ve ona göre deyir ki, ben onun sonunun hayırla bitmesini ümit edirəm. Bir gün o mənə dedi ki, ey Ebu Abdillah, ey Ebu Abdillah, yani İmam Ahmed'in künyesi Ebu Abdillah idi, deyir ki, çok dikkatli ol, deyir. Sən deyir, mənim kimi deyilsən, deyir. Sən deyir, elə bir insansan ki, sən nümunə götürürsən. Və insanlar da boyunlarını sənə tərəf yönəldiblər. Yəni, gözləyirlər ki, sən nə deyəcəksən. Ona görə deyir, Allahdan qorx və Allahın əmrində möhkəm ol, sabit ol. Qalə fəmətə və fukkə qeyduhu və salleytu aleyhi və dəfəndu. Öldükdən sonra deyir ki, mən onun cənazə namazı qıldım və dəfn etdim. Yəni əgər bir ki onun sözündən İmam Əhməd rahimehullah yəni təsirlənir, daha da yəni möhkəm olmasına yəni səbəb olur. Yəni misal olaraq gətirirkən yəni, dostun yəni insana verdiyi yəni fayda. Bir sözlə insan necə dəstək tapır. Və həmçinin Allah Teala bizi pis insanlarla yoldaşlıq etməkdən təhzir etməyə çəkindirmişdir. Necə ki Ən'am surəsində buyurur: "Və izə rəaytəlləzinə yəxudun fi ayətinə fa'rid anhum." Yəni bizim ayətlərimiz haqqında batilcəsinə fikir yürüdənləri gördüyün zaman onlardan üz çevir. Hətta yəxudu fi hadisin geyri, başqa söhbətə keçənədək. "Və in məyunsiyənnəka şeytanu," əgər şeytan sənə unutdurarsa, "fəla taq'ud ba'da zikrə ma'al qawmiz zalimin," xatırladıqdan sonra zalim qövmlərlə bərabər oturma. Ona görə pis insanla yoldaşlıq edən insan, ey kimsə, artıq bildikdən sonra zalim qövmlərlə bərabər oturma. Pis insanlarla birgə olma. Çünki Allah Teala səni bundan çəkindirmişdir. Fələ təqüd bədə zikrə məl qovmi zalimin, xatırladıqdan sonra, bildikdən sonra zalim qövmlərlə bərabər oturma. Hansı ki, yəni bunlar bir-birlərindən qiyamət günü uzaq olacaqlar. Onlardan biri deyəcəkdir ki, "Ya veylətə, leytəni ləm ətəxiz fulanən xalilə." Və uzaq olaraq deyəcəkdir, kaş ki, mən o filan kəsi özümə dost tutmazdım. Necə ki, Allah-u Teala ayəni əvvəlində buyurur ki, "Və yəvmə yəaddu zalimu alə yədəy." O gün zalim insan iki əlini çeynəyəcəkdir, dişləyəcək. Nədən? Peşmançılıqdan. "Və yəvmə yəaddu zalimu alə yədəy." Və hətta İbn Kəsir rahmetullah gətirir ki, o şiddətdən, o peşmançılıqdan elə dişləyəcək, biləklərinə kimi əlini yiyəcəkdir. Və xatırlayacaq. Yəni onun yəni bu cəhənnəmə düşməsinə səbəb kimdir? Yaxşı yoldaşları onu yaxşı yerə çağırırlar, elm məclislərinə, məscidlərə. Amma pis yoldaşı isə onu deyərdi ki, 3 günlük dünya, 5 günlük dünyadır, kef çəkdirə, günahlara çağırardı. "Və yəvmə yəaddu zalimu alə yədəy yəqulu yə leytən ittəxəztu ma'ar rəsuli səbilə." Və deyəcəkdir ki, kaş ki mən Peyğəmbərin sallallahu aleyhi və səlləmin yolunu tutaydım. "Yə veylətə, vay mənin halıma, leytəni ləm ətəxid fulanən xalilə." Kaş ki mən o filan kəsi özümə dost tutmazdım. Deməli, qiyamət günü o dostlar bir-birindən uzaq olacaqlar. Və kaş ki mən onu özümə dost tutmazdım. "Ləqad adalləni ani zikri bə'də izcəəni və kənə şeytanu lil insani xadulə." Və şeytan da belədir. İnsanı azdırdıqdan sonra onu yalqız buraxır. Və deyir ki, mən də Allahdan qorxuram. Və ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm duasında pis yoldaşdan Allaha sığınardı. "Allahümme inni a'udhu bika min yawmis su." Allahım, mən sənə pis gündən. "Və min leylətis su." Və pis gecədən sığınıram. "Və min sa'atis su." Və pis anlardan, pis saatdan sığınıram. "Və min sahibis su." Və pis yoldaşdan sığınıram. "Və min cəris su ifi dəril muqamə." Və qiyamət günü pis qonşudan sənə sığınıram. Çünki o, onun təsiri, şərri ilə salamat qalmaq həqiqətən də çətindir. Pis yoldaşdan Peyğəmbər sallallahu aleyhi və səlləm Allaha sığınardı. Yəni, çünki pis yoldaş, insan pis yoldaşa əmin deyildir. Nə malına, nə sirrinə, nə namusuna, nə xeyrə yardım edir,
əksinə günahı bəziyir, gözəlləşdirir və xəbisliyə həvəsləndirir. Və ona görə danışarkən yalan danışan insanda, əmanət verilərkən xəyanət edəndə və həmçinin nemət verdiyin zaman, yaxşılıq etdiyin zaman nankörlük edəndə bir xeyir yoxdur. Yəni onun yoldaşlığında bir xeyir yoxdur. Və yaxud da sənə yaxşılıq etdiyi zaman başa qalxan insanda xeyir yoxdur. Ona görə insan kimisə dost tutmazdan əvvəl onları yoxlamalıdır. Nə vaxt? Havaya, nəfsi istəyinə meyl etdiyi zaman, qəzəbləndiyi zaman və onda müəyyən tamahkarlıq yarandığı zaman. Yəni bu üç halda onun halına bax. Bu üç halda. Nəfsinə meyl etdiyi zaman, qəzəbləndiyi zaman və tamahkarlıq yarandığı zaman. İbn-i Teymiyyə rəhməhullah buyurur ki, Ən-nəsü kəsrabil qata, məcbunə alə təşəbbuh bəğduhum bi bəğd. Deyir, insanlar quşların sürüləri kimidir. Yəni, özlərinə oxşarların yanına gəlirlər. Və sən demə ki, o mənə zərər toxundurmayacaqdır. Bil ki, yoldaş yoldaşından çəkir və oxşarlıq hasil olacaqdır, mütləqdir. Və hər bir yoldaş yoldaşını nümunə götürür. Deyir, baxın, deyir, bu narkotika qurşananlar, onlara birinci bunu kim öyrətmişdir? Və fühuş işləri kim öyrətmişdir? Və yaxud digər pozğunluqlar olsun, yəni bunları yoldan çıxardan yaxşı yoldaş yoxsa pis yoldaşdır. Və beləliklə, pis yoldaşın həm insanın özünə, ailəsinə və həmçində cəmiyyətə böyük bir yəni zərəri vardır. Və onlar açıq aydın ömrü zay edir. Onlar bir xəstəlikdir. Və buna görə də çalış, xeyir əhlini dost tut və pis yoldaşları dost tutma və hər hansı bir yerə getdiyin zaman, yəni bax, hara gedirsən, hara aparır səni, əgər məsciddirsə, elm məclisləridirsə, faydalı ziyarətlərdirsə, onunla get, yoxsa o məclislər ki, orada xeyir yoxdur, o yerlərdən, yəni uzaq ol. Və həmçinin bir mühüm məsələ də vardır. Ataların üzərinə düşən. Atalar övladları üçün yaxşı mühit yaratmalı və onlar üçün yaxşı dost tapmalıdırlar. Əgər sən övladın üçün yaxşı dost tapmadınsa, bil ki, o öz dostunu özü tapacaqdır. Və ondan sonra artıq, yəni gec olacaqdır. Və buna görə də bu məsuliyyət valideynlərin üzərindədir. Çünki evladlar böyüdükdən sonra öz münasibətlərini, əlaqələrini özləri qururlar və ondan sonra onları dəyişmək yəni çox ağır olur, çox çətin olur. Və onlar üçün yaxşı mühitin yaradılması, yaxşı dostlar yəni seçmək, bunun üçün çalışmaq olduqca böyük məsələlərdən sayılır. Əgər belə bir mühit yaradılarsa və kim buna səbəb olarsa, yəni bilsin ki, yəni bu da onun üçün axar sədəqə ola bilər. Onun üçün öləndən sonra axar sədəqə, yəni axıb qəbirdəykən axıb gələn sədəqələrdən ola bilər. Çünki bu məsələ olduqca mühümdür. Bəzən səhlənkarlıq olur, bəzən yox çox vaxt və sonra insan onun yəni acısını çəkir. Nəyə görə? Vaxtında tədbirini görmədiyinə görə. İstər-istəməz hər tərəf nədir? Hər tərəfdə problemlər var
Əgər vaxtında o dost, gözəl yoldaş, gözəl dost tapılmadısa, sonra evlad onu özü tapır və ondan sonra artıq gec olur. Və Allah Teala'dan istəyirik ki, bizi özünün zikri ilə məşğul olanlardan etsin. Özünü zikr etməyə, özünü şükür etməyə, özünə gözəl etməyə, gözəl ibadət etməyə bizə yardım etsin. Və yaxşı yoldaşlarla yoldaşlıq etməyə bizə nəsib etsin. Və bizi peşman olanlardan etməsin və günahlarımızın hər birini bağışlasın və işləyib yaxşısına tabi olanlardan etsin. Və sallallahu aleyhi Muhammed və alə əlihi və sahbihi və sələm. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم